Riga Havalimanı. Birazdan buradan Porto'ya uçacağız. Budapeşte değilim. Bir konferansa katılacağız Coimbra şəhərində. Ona görə ilk Porto'ya uçurub, oradan sonra da akşam qatarla Coimbra'ya keçəcəyik. Hazırda qapını axtarırıq. Uçuş qapısına doğru gedirik. Porto, São Bento qatar stansiyası. Gəldik burada bavulları müəyyən müddətlik qoyduq locker roomlara. İndi axşama kimi burada Porto şəhərini gəzməyə çalışacağıq. Axşam da elə bu stansiyadan Coimbra'ya doğru yola çıxacağıq. Hazırda aşağı körpüyə doğru gedirik. Həm də yemək üçün bir şeylər baxırıq. Görək, maraqlı bir restoran tapsaq. Lokal bir şeylər dadmaqla istəyirik. Şəhərin mərkəzi hissəsinin çox hissəsi belə təmir işləri gedir. Ona görə bağlayıblar.
düşdük Davro çayı sahilinə. Yuxarıda göründüyü kimi kanatlar da var. Demək, burada oturduq, Francisinya yedik, elə də 10 üzərindən 6. Bir də yerli bir pivə içdik, o da çox xoşuma gəlmədi, o da 10 üzərindən 6. Bir Francisinya, bir pivə 20 avro. İndi körpüdən qarşı tərəfə keçib, qarşı tərəfdə gəzməyə çalışacaq. Bossa Nova.
İmam magnetikte. İmam. Bir gerek mavi. Thank you.
Thank you.